bugün sizə çəkmək istədiyim video bir öncəki videomun davamı hesab oluna bilər. Belə ki, keçən videomda Amerikadan və Türkiyədən alış-veriş haqqında danışmışdım və bu alış-verişlərin hansı kargo şirkətləri vasitəsilə gətirilməsi, necə qeydiyyatdan keçmək və bütün bunlar haqqında video hazırlamışdım. O videoya keçid üçün aşağıda link qoyacağım. İndi isə özüm də alış-veriş etdiyim məhsulları sizinlə bölüşəcəm və nə qədər qənaət etdiyimi göstərmiş olacağım. Mən bugün sizə sırf Türkiyədən Trendyol vasitəsilə və Starex və Limak vasitəsilə etdiyim alış-verişi göstərəcəm. Bunu da deyim ki, Trendyol vasitəsilə etdiyim birinci alış-verişi Starex-in vasitəsilə etmişdim. Belə ki, özüm almışdım, amma daşıma işini Starex-ə həvalə etmişdim. İkinci və üçüncü alış-verişimi isə, ikinci və üçüncü bağlamamı belə deyək, Limak vasitəsilə etmişdim. Limak vasitəsilə etdiyim ilk alış-veriş idi. Yenə də orada da alış-verişi özüm eləmişdim Trendyol saytından, sırf öz profilimdən. Amma daşıma şirkəti olaraq Limakın və Starex-in ünvanlarını qeyd etmişdim. Deyim ki, Limakdan sifariş etdiyim bir bağlama hələ indi yoldadır. Bilmirəm, ya həmin bağlama əlimə keçəndən sonra bu videonun arxasına editləyib həmin məhsulları da yerləşdirərəm, ya da ki, ona aid başqa bir video çəkərəm. Belə, keçid edək videomuza. Deməli, birinci bağlamam Starex vasitəsilə idi. Mən indi baxım, mən tarixlərinə baxıb deyəcəm. Deməli, bir məsələni də qeyd edeyim ki, mən keçən videomda demişdim ki, həvaliyyət xidmətindən istifadə eləmək yaxşıdır. Amma bir məsələ var ki, özüm Trendyoldan öz profilimdən alış-veriş eləyəndə, orada səbətə məhsulları əlavə eləyəndə 25 TL endirim verdilər. Ümumi endirimdən başqa, hər məhsulun endirimindən başqa toplam məbləğdə 25 TL endirim elədilər. Bu çox yaxşıdır. Və Trendyolun öz təslimatı haqqında da danışmaq istəyərdim. Deməli, mən 26-sı sifarişimi vermişəm saat 12-də, gecə saat 12-də və 27-si saat 2-də yazılıb ki, artıq bağlamaların hazırlanması mərhələsidir. Sonra ayın 27-si elə həmin gün kargoya verilibdir. 28-i isə Starex-in Türkiyədəki ambarına təhvil verilibdir. Deməli, Trendyol belə deyək, 2-3 günə normal tarixdə 2-3 günə göndərir. Təbii ki, endirim kampaniyası vaxtı artıq sizə bildirim gəlir ki, bu məhsullar gecikə bilər. 28-ə təhvil verilibdir. Orada Starex-də təbii ki, malların çeşidlənməsi var, kodlanması var. Nəysə, belə bir prosedur var. Ona görə bir gün sonra, ayın 29-u, mənə saat 5-də, mənə mesaj gəldi ki, sizin filan nömrəli bağlamanız Türkiyə ambarındadır. Və ayın 1-i mesaj gəldi ki, və mail gəldi ki, bağlamanız Bakıya yola düşdü. 4-ü isə artıq Bakı ofisinə çatdırılması barədə mesaj gəldi. Ondan sonra mən Starex-in ofisinə yaxınlaşıb məhsullarımı təhvil aldım. Məhsullar 5 don almışdım və onların toplam qiyməti 15 manat 22, 15 manat 30 qəpik, 20 qəpik civarı belə bir şeylədi. 1 kilo 620 qram idi. İndi həmin məhsullar. Deməli, məhsulları bir-bir göstərmək istəyirəm və deyim ki, şəkillərini də buralarda bir yerdə yerləşdirəcəm. Qırmızı don, bu cür belə qırmızı dondur, Trendyolun öz etiketi ilə 36 ölçüdə. Rəngi tam şəkildəki kimidir, forması da. Sadəcə olaraq demək istəyirəm ki,
xanımlarımıza aiddir təbii ki. Paltar sifariş verəndə orada aşağıda, yəni həmin paltarın öz səhifəsində aşağıda yazılıbdır. Orada geyinən, həmin paltarı geyinib reklam eləyən modelin bədən ölçüləri yazılıbdır. Onu nəzərə alın. Çünki mən, məsəl üçün, bir çox paltarım, qısa paltarlarımı alarkən, orada modelin bədən ölçüsünü nəzərə aldım və düşündüm ki, uzunluğu mənə normal qalacaq və həqiqətən də elə oldu. Bu paltarın da uzunluğu mənə uzundur. Modelə normalda daha yuxarı hissədən qalır. Məndə uzundur, yəni az qalsın topuğa çatır. Deyim ki, tikişləri falan çox səliqəli şəkildə tikilibdir. Bu paltarı almışam 79.99 TL-yə. Bizim pulla təxmini 22 manat 90 qəpiyə düşür. Modelin əynində də göstərəcəm və sonda bəlkə öz əynimdə də göstərdim. Materialı kifayət qədər yaxşıdır. Razı qaldım. Və bu paltarların hamısı haqqında mən Trendyol'da öz rəyimi yazmışam. Lakin bir qüsur yazmışdım, mavi paltarda, indi onu da göstərəcəm, amma onu yayınlamayıblar. Qalan haqqında mənə mail gəldi ki, sizin filan-filan məhsullar haqqında yorumunuz yayınlandı. Bir dənə o paltarı, hətta 40 TL indirim kuponu verdilər ki, yəni ondan alış-veriş edə bilərsiniz, mən təbii ki etmədim. Rəydə qeyd etdiyim üçün, əslində o cəhətin bir dənə bəyənmədim. Çünki, məsəl üçün, AliExpress-də girib baxırsan, altdakı rəylərə necə var, elə də paylaşıblar. Amma burada yəqin Trendyol'un öz məhsuludur. AliExpress isə sadəcə vasitəçi olduğu üçün daha xalqa açıqdır, belə deyim. Baxın, görürsünüz. Bir düyməsi, bax bu düyməsi sonradan tikilmiş formada belə göndərilir. Bunu da mən bildirdim və bu arada bu tikiş bizim öz tikişimizdir, yəni boyunu qısaltmışdım, amma ki, yəni bu düymənin burada olmağı, yox, paltarları özüm bilməliyəm. Keçdik növbəti paltara, bunu artıq iş yoldaşımın toyuna da giymişəm. Deməli, mavi paltardır. Paltara baxanda düşündüm ki, modelin əynində midi formada qalır paltar. Lakin paltarın arxası çox açıq idi və bildim ki, ona midi qalan paltar mənə biraz uzun qalacaq boy cəhətdən. Və düşündüm ki, ətəyindən hardansa kəstirib arxasını örtə bilərəm. Bu paltar ən sevdiyimdir. Tikişində falan heç bir qüsur yoxdur. Təbii ki, mən sonradan dərzi işləri görmüşəm, düzəliş eləmişəm. Çünki buradan bu hissəsi uzun idi, biraz açıq qalırdı, oraları bağlatdırdım. Və arxasına bu cür ip verdim. Arxası tamam açıq idi, indi şəkillərdə də görəcəksiniz. Ətəyi də belə midi valanlı ətəkdir. Bunun da materialı çox gözəldir. Bu paltarı da almışam 54.99-a, yəni 15 manat 80 qəpiyə, 54.99 TL-yə. Növbəti paltar uzunluğuna görə biraz tərəddüd elədiyim, amma sonda yəni modelin boy fərqini tutuşduraraq aldığım bir paltar. Bunu da qeyd edeyim ki, bayaqki paltarlarımın, deyirəm, mavini artıq toya giymişəm, etiketini cırmışam, amma bunda hələ də etiketi qalıbdır. Bu cür böyük bir etiket gəlir.
məlumatdır. Bildirim yazıbdı ki, nə formada məhsulu geri qaytara bilərsiniz. Fatura veriblər və faturanın arxa tərəfində iadə formu var. O iadə formu deyir dolduraraq məhsulu geri qaytara bilərsiniz. Amma belə deyim də, iadə etmək üçün, məhsulu geri qaytarmaq üçün siz məhsulu gətirdiyiniz kargo qiyməti qədər yenidən həmin pulu ödəyib, yəni iki qat kargo pulunu ödəyib geri qaytarırsınız məhsulu. Boğazım qurudu. Yeni lavo havasına keçmişəm artıq. Deməli belə. Hə, digər etiketdə isə məhsulun rəngi, kodu, ştrix kodu, rəngi və ölçüsü yazılır. Deməli, bu paltar belə, həmişə belə ağ fırfırlı paltar istəyirdim. Belə paltarda heç bir qüsuru yoxdur. Bu cür kəməri və ayağında yenə fırfırı var. Bunu da almışam 79.99-a, yəni 22 manat 90 qəpiyə. Belə kəməri var. Paltarın özü isə belədir. Qolları uzun. Bunda da heç bir tikiş problemi yoxdur. Yenə də trend yolun öz donudur. Mən keçən dəfə videomda da demişdim ki, yəni alırsınızsa trend yolun özündən və yaxud da, məsəl üçün, istənilən mağazinin özündən alış-veriş edin. Bu paltarı da almışam 49.99-a, yəni 14 manat 30 qəpiyə. Və sonuncu bordo paltarım. Bunun da uzunluğunda tərəddüd edirdim, amma tam yəni düşündüyüm kimi boyumuz balacadır. Tam düşündüyümüz kimi gəldi. Belə. Bu paltar da belədir. Baxın, paltar belə mən göstərəndə də qırmızı qalır. O şəkildə də açıq tonlardaydı, amma tam bir zoğal mürəbbəsi belə yetişmiş. Bax, indi burada baxıram başqa cür, kamerada baxıram başqa cür. Yetişmiş zoğal rəngində qalır. Yəni, bordo da tam bordo rəng qalır. Belə sadə midi dondu. Arxası da belə. Bu donu da almışam 59.99-a, yəni 17 manat 20 qəpiyə. Limakdan sifariş vermişəm. Bunun üstündə limak yazılmayıb ki, bağlamada yazılıb belə limak. Deyim ki, limak vasitəsilə sifariş etdiyim məhsulları da trend yoldan almışam. İndi məhsulların ümumi qiyməti barədə danışacağım. Məhsulları ayın 29-u, 22.49, 22.50-də sifariş vermişəm və sonra bağlaması falan kargoya verilibdir dekabrın 6-sı. 6-sında kargoya verilibdir dekabrın 6-sı. Dekabrın 9-u təslim edilibdir. Mən isə ayın 19-u bağlamanı aldım. Bağlamanın ümumi çəkisi 5 kilo 750 qram təxmini o çəkidədir. 43 manat 96 qəpiyə, 44 manat belə deyim. 44 manat ödəniş elədim və indi birinci şalvarlardan başlayaq. Bu şalvarı çox bəyəndim, amma risk eləyərək aldım. Çünki
əvvəllər 34-36 geyinirdim. İndi isə 36-38 geyinirəm. Yəni SM geyinirəm. Əvvəl XS geyinirdim. Bu gördüyünüz şalvar 34 ölçüdədir. Düzü deyirdim ki, yəqin ki olmaz ki, məsə verərəm falan filan, amma şalvar tam əynimə oldu. Materialı bir dənə qüsuru var şalvarın, bax bu. Hər için göstərir. Bir dənə qüsuru odur, amma məncə altdan neynənsə geyimi olar, belə düşünürəm. Hə, belə ipi var şalvarın, yəni üstdən də ipi kəmər kimi taxılıbdır. Amma çox rahatdır və bunu da qeyd edeyim ki, mən aldığım məhsulları yaz üçün almışam. Nəyə görə? Çünki oktyabr, sentyabr o aylarda qış məhsullarımın hamısını almışdım və ucuz qiymətə, daha ucuz qiymətə. Yəni, niyə də olmasın da, boş yerə pulumuzu niyə verək ki, artıq. Yəni, qışlıq məhsulum çoxdur. İndi də qışda da yaya alıram. Ümumiyyətcə, bunu eləyən çox insan tanıyırdım. Özüm eləmirdim heç vaxt. İndi özüm də elədim. Belə, yenə donlardakı kimi eyni bağlamada gəlir. Bu şalvarı almışam 44.99 TL-yə, yəni 12 manat 90 qəpik civarı bir qiymətə. Mom jeans almışam. Rəngi falan çox qəşəngdir. 36 ölçüdə amma əynimə olmur. Yəni düyməsi bağlanmış. Belə bir də bunun ayağına fikir verməmişdim. Ayağında belə bir bağlaması var. Belə çırt-çırtlı. Bunu çox bəyəndim. Sadəcə olaraq qopmaz inşallah. Çünki indi baxıram ki, qopur. Bu şalvarı da almışam. Bu arada linklərin aşağıda yerləşdirəcəm. Kim istəsə girib ala bilər. Bu şalvar, amma ölçüsünü nəzərə alın. Bunu almışam 42-50 TL-yə. Yəni 12 manat 20 qəpiyə. Sadə cins şalvardır. Rəngi əslində mənə biraz açıq gəldi. Yəni, sadə belə cins şalvardır. Ətəyi tam dar da deyil, amma boş da deyil də orta. Bu şalvarı da almışam 44.99 TL-yə, yəni 12 manat 90 qəpiyə. Deməli, S razmerdir bu da. Bu tam qışlıqdır. Yəni, yazın mart ayında falan da giymək olar, soyuqda. Yəni, yun kimi bu materialdadır. Hə, belə bir şalvardır. Bu şalvarda almışam boz şalvar 49.99 TL-yə, yəni 15 manata. Bunun da ətəyi yenə genişdir. Onu da qeyd edeyim ki, yenə boy problemi. Bu arada deyəcəksiniz ki, bu qızın boyu neçədir? 1.60-dır boyum. Amma ona baxmayaraq, təbii ki, bu şalvarların hamısının ayağı kəsiləcək. Ən favori. Bunun rəngini çox sevdim. Bir də tam yaylıq şalvardır. Bir də beli rezinli olan şalvarların arxadan duruşunu sevmirəm. Almamağa çalışıram. Bunun da belində rezin var. Arxa hissədə, tərslikdən. Belində arxa hissədə rezin var. Amma bir detallı yaxşıdır ki, üzərindən belə kəməri var, yəni tam o rezinin üstünü örtür. Belə kəməri
ayrıca bağlamada göndərilib. Və şalvarın özü də bir də bu düymənin bu rəng uyumunu çox sevdim. Bu şalvarda tam yaylıq və sərin saxlayan şalvardır. Yenə də ətək trapez. Bu yay ətək trapez bir xeyli şalvarım olub. Az peşman olduğum, düzdür, mənə yenə də fərqli bir stil gəlir, amma yenə də peşman olduğum kimi deyim ki, bu da böyük oldu əynimə. Birinci peşmançılığım odur. 38 razmeri almışam, kaş ki 36-sını alsaydım. Yəni, elə model var ki, onu böyük almaq lazımdır, eləsi var balaca da. Məsələ budur. Belə şalvar almışam, ax. Cibləri bu formada. Zadcə olaraq ətəyindən mənə ətək çıxar. Ətəyi çox enlidir və ətəyində də bu hissədə belə tikiş var. Ətək də açıq buş formadadır. Bu şalvarı da almışam. Bu arada yaşılı demədim. Yaşıl şalvar 33-74 TL, yəni 9 manat 70 qəpik. Bu ağ şalvarı isə, ağ cinsi isə aldım 30 TL, yəni 8 manat 60 qəpiyə. Ona görə almışam, bəlkə də ucuz olub almışam. Bu şalvar, bunun da yenə kəməri var. Özü bu cür, yenə çox sərin materialdır. Amma şəkildə gördüyümdə bu şalvar qısaydı, belə qısaydı, ətəyi qısaydı, yəni biləkdən daha yuxarıdaydı. Mənə biləkdən qalır, yəni anormal qalır, nə uzun qalır, nə qısa qalır. İndi ona bir əncam eləməliyəm. Bu arada bu paltarları öz əynimdə göstərirəm sizə, əgər hələ qərar verməmişəm videonu çəkəndə. Yəni, əgər öz əynimdə göstərməyi qərara almışamsa, demək ki, nəzərə alın, bunların ətəyi kəsiləcək falan filan bu cür şeylər. Sadəcə olaraq videonu tez yayınlamaq üçün ola bilər ki, kəsilməmiş formada, düzəliş edilməmiş formada paylaşam. Çünki mənə hələ ki, lazım deyil. Bunlar hamısı yay paltarlardır, yay və yaz. Bunun bu cür kəməri var, bu şalvarın. Belə. İndi keçək donlara. Bu donu yenə də ölçüm böyük aldığım üçün peşmanım, 38 almışam. Mən belə baxıram, ölçüm 36-ymış. Köpənməmiş. Deməli, bu donda belə bu formada ipləri və arxada bu cür düymə detalları var ki, X formada arxaya bağlanır və içərisində belə kəməri var. Çox şirin dondur. Bu donun qiyməti 29.99 TL idi, yəni 8 manat 60 qəpik. Onda belə var. Deyim ki, bu da şəkildə videoda çox açıq görsənir, amma əslində tünt rəngləri necə edeyim ki, öz rəngində görsənsin. Tüntdür. Yenə zoğal rəngidir. Bunda material çox qəşəngdir, yaya çox rahatdır və içərisində bu cür rezin kəməri var. Belə
formada bax. Belə açılan kəməri var. Əsl özü belədir. Donun qiyməti. Bunu da deyim ki, arxası bu formadadır. Biraz baksyorka deyilən tip o formadadır. Bunun da qiyməti 37.49 TL, yəni 10 manat 80 qəpik o civarlardadır. Bu donu da 10 manata almışam, amma yəni çox qəşəng qalır. Geyinib baxmışam. İndi sizə də göstərəcəm. Bu don. Ətəyində belə volanlar var. Hardasa modelə midi. Mənə mididən biraz uzun qalır. Amma ümumilikdə çox qəşəng qalır. Və içərisində bunun da bu cür kəməri var. Tikilişi falan. Və bir də onu deyim ki, bu don çox sərin. Ümumiyyətlə, aldığım paltarların çoxu sərin saxlayan materialdır. Əlim dəyərək iki dənə aldığım donlardan biri bu dondur. Rəngini çox sevdim. Bu donu da almışam 59.98 TL-yə. Yox, 17.20-yə. Bunun ikisini o qiymətə almışam. Buradan çox qəşəng görsənir və bu koftanla bu mavinin uyumu, belə mavi bandana ilə taxmaq süper olar. Uji kombinlədim mən. Belə qısa dondu. Deyim ki, bu tam yaylıq dondu. Çünki geyinəndə daha yaxşı anladım. Əslində, modelin əynində paltar o dərəcədə də insana açıq gəlmir. Amma özün geyinəndə fərqinə varsan ki, yəni belə. Neyəcə. Belə yarığı var. Yəni, yarıq çox açıq deyil. Məsələ bunun arxa hissəsindədir. Belədir. Əslində, mənim belə bir donum var. Yəni, deyəcəm, biləcəksiniz, bu yay xüsusilə dəbdəydi. Arxadan bağlayırsan, bu hissələri açıq qalır. Yəni, arxa hissəsində burada belə hissə açıq qalır və üst hissəsi açıq qalır. Sadəcə olaraq, bunun nə işi pisdir? Deməli, bu hissələri, bu qatmaları çox balacadır. O birisi paltarımda belə enli gəlirdi və arxadan bağlananda çox örtülü qalırdı. Yəni, heç bilinmirdi ki, bunun hansısa açıq detay var. Amma bunda sadəcə olaraq iki dənə belə ipdir. Bu iplər də yəni, bağlananda olsun lap bantik, yenə də arxa hissəsi çox açıq qalır. Bu da axırıncı, çox sevdiyim 5 paltarım. Əslində, bunu belə sevəcəyimi düşünməmişdim. Bu cür ətəyində valanlı 5 paltardır. Burada da belə detalları var. Bu paltarı da almışdım. Bir dəqiqə. 29.99-a, yəni 8 manat 60 qəpiyə. Bunu əslində heç bəyənmədim. Almışdım ki, ağ şalvarla, qırmızı ayaqqabım var, onunla geyinim. Amma bəyənmədim. Bəyənmədiyim tərəfi nə oldu? Onu deyim ki, birinci qiymətini deyim, 25 TL-yə almışdım, yəni 7 manat 20 qəpik civarında bir qiymətə. Burada çox açıq görsənir orada, amma belə realda daha tünt rəngdədir. Və
Bəyənmədiyim tərəfi həddindən artıq uzun olmağıdır. Yəni az qalsın don kimi, yox don kimi qalmır, biraz abartmayım. Yəni o qısalıqda donlar da var, amma yəni don kimi qalmır, amma uzun qalır. İndi yəqin ki şəkil paylaşacağam bununla da. Digər köynəyi, bu materialı mən çox sevirəm. Çoxdan da almaq istəyirdim. Axır ki, aldım. Velur material gedir, mən bilən. Bunu da aldım 33.74 TL-yə, 9 manat 70 qəpiyə. Belə bir velur. Əslində, keçən videomda da bu tərəfə baxıb çox danışmışam, amma kameramın ekranı orada olduğu üçün ora baxıram. İndi də üstəlik paltarları göstərirəm. Videonun axırında yadıma düşdü ki, axı ora baxmamalıydım. Nəysə, bunu da aldım 9.70-ə. Axırıncı kortdam və favorilərim arasında budur. Bunu çox sevdim. Kapşonkadır. 37.49 TL-yə almışam. 10.80-ə. Belə kapşonkadır. Ətəyində də belə detal var. Rezini və qolları da rezinlidir. Yəni, çox yaxşıdır, çox bəyəndim bunu. Onu da qeyd edeyim ki, dostlar, birinci bağlamamda StarX vasitəsilə etdiyim bağlamamda, yəni trend yoldan alıb StarX vasitəsilə gətirilməsini həyata keçirdiyim bağlamamda məhsul az olduğu üçün o bağlama bu cür gəlmişdi. Yəni belə bağlamanın içində paltarlar və burada arxasında bəzi məlumatlar var idi və onun da içərisində iadə formu var idi, gələn məhsullar haqqında var idi, yox, hətta var, mən özüm markerlə belə qeydlər aparmışam, yəni bizim qiymətə çevirib aparmışam. Deməli, burada məlumatlar yazılıbdır, nə vaxt çıxıb, hara gedib, ünvanlar yazılıbdır, alış-veriş faturası gedir Türklərdə və vergi, tutulan vergilər falan, o cür məlumatlar yazılıb və iadə haqqında yazılıbdır. Digər bağlamam isə qutuda gəlmişdi. Təbii ki, o bağlamamda məhsullar çox idi. Ona görə qutuda göndərmişdilər. Qutunun üzərində iadə formu var idi. Səhv etmirəmsə, o orada qaldı limakda. Çünki maşınsız idik və çox ağır idi. Belə bu məlumatı da vermək istədim. Əslində, bir dənə qutuda göndərməkləri kargo cəhətdən cibimizə ziyandır. Və hətta eşitmişdim ki, bu videonun sonunda başqa bir yerə yönləndirmiş oluram. Amma o kargo şirkəti vasitəsilə alış-veriş həyata keçirtməmişəm. Amma eşitdiyimə görə Dynamics, səhv eləmirəmsə adın, inşallah ki, düz deyirəm, adında bir kargo şirkəti var ki, o şirkətdə bağlamanı, səhv etmirəmsə, siz istədiyiniz təqdirdə, siz istədiyiniz halda bağlamanı qutusuz göndərirlər və orada müəyyən çəki qənaət edirsiniz.
Belə dostlar, bu qədər. Videomu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Dəstək olsanız çox sevinərəm. Növbəti alış-veriş videomda görüşmək üzərə. Hələlik.